Aziz izleyiciler, demeli mənə çoxlu mesajlar gəlir ki, niyə Elzanın Yazıçılar Birliyinə üzv olması ilə bağlı münasibət bildirmişdir. Birincisi, münasibət bildirmişəm və soruşmuşam ki, kim zəmanət verib və o zəmanətdə nələr yazılır. Çünki Yazıçılar Birliyinə girmək üçün zəmanət lazımdır. O zəmanətdə yazılmalıdır ki, 3 nəfərin zəmanəti lazımdır Yazıçılar Birliyi üzv olan adamın. Orada da yazılır ki, filan kitabları çıxıb, şeirləri nəşr olunub və ədəbiyyat üçün gələcək potensialı olduğu üçün Yazıçılar Birliyinə üzv qəbul olunmasına zəmanət verilir. Mən münasibət bildirmişəm və daha dəqiq münasibət budur. Söyüşdənsə, hamını ittiham eləməkdənsə daha dəqiq münasibət budur. Və özüm də Ezra Seyid Cahanı şair hesab etmirəm, ədəbiyyat adamı və söz sənət adamı hesab etmirəm. Bu da məsələnin bir tərəfi. Amma görək, onu və ədəbiyyatımızda olan şairlərimizi, yazıçılarımızı söyənlərin bir qismi hansı səviyyənin sahibləridir? Məsələn, soruşmuşam, kimlə müqayisədə Elzanı zəif şair hesab edilir? Mən onu elə şair hesab etmirəm, amma hesab etməyənlər axırıncı dəfə hansı aldıqları kitabdan, o kitabına müqayisədə Elzanı şair hesab etmirlər? Böyük əksəriyyətdən gedir söhbət, təbii ki, hamıdan getmir. İnsanlar kitab almır, rayonlarda kitab mağazası yoxdur. Kitab mağazasının olmamasının səbəbi təbii ki, hansısa sahibkar yaxud da kimlərsə deyil, oxucunun olmamağıdır. Çünki sahibkar düşünür ki, bu satılmayacaq, ona pul xərcləmək istəmir. Və heç bir kitab almayan adamlar, heç bir kitab oxumayan adamlar sənətlə bağlı, ədəbiyyatla bağlı münasibət bildirirlər. Və təbii ki, belə bir toplumun da Elza kimi şairinin olması təbiidir. Və Elzanı niyə tanıyırlar? Məsələn, Anar müəllimin də bildirdiyi kimi Yazıçılar Birliyində kifayət qədər özü də dedi Anar müəllim ki, yəni zəif yazanlar da üzv seçilirdi. Elzanı adamlar televiziyadan tanıyır. Populyardır, musiqiçi olduğuna görə tanıyıblar və pis də musiqiçi deyil. Yəni, musiqi sənətinin sənətkarıdır. Ancaq görə Elzanı şair kimi qəbul etməyənlər onu musiqiçi kimi sevirlər mi? Xeyr. Biri deyir ki, başına yarpaq qoyur, biri deyir, budaq qoyur və s. Yəni, belə-belə, sənətə belə-belə kriteriyalarla yanaşır insanlar. Əslində isə sənətə sənətkarlıq baxımından yanaşmaq lazımdır. Məsələn, Elza Seyid Cahanın müəllimi olmuş Arif Məlikovu nə dərəcədə tanıyır onu musiqiçi hesab etməyənlər, hətta musiqiçi olmağını hesab etməyənlər? Arif Məlikovun hansı əsərini dinləyiblər? Və yaxud da Qara Qarayevin, və yaxud da Fikrət Əmirovun ciddi bəstəkarları. Axı bu toplum manafın baxış sayını milyonlara yüksəldən toplumdur. Meyxananın baxış sayını milyonlara yüksəldəndir. Tutaq ki, yaxudala muamat olsun, klassik sənətimiz olsun, aşıq musiqimiz olsun. Onun da o toyxana səviyyəsini daha ciddi yüksəklərdə bilən adamlardır. Məsələn, muğamda puldu pul, nə puldu pul oxuyanlara hansısa Füzulinin qəzəlindən daha çox qulaq asırlar insanlar. Və Elzanı şair hesab etməyənlərin, ümumiyyətlə şair hesab etdikləri kimlərdir? Tutaq ki, Vaqif Bayatlı ilə mi, Akşin Yenisey ilə mi, müasir ədəbiyyatımızdakı şair deyirəm. Bax, qədimlər, biraz əvvələ gedək, 80-ci illər poeziyasındakı ciddi şairlərə gedək, 70-ci illər, 60-ci illər, klassiklərimizə gedək. Elzanı o ciddi şairlərlə müqayisədə pis şair hesab edirlər. Yox, təbii ki, yox, böyük əksəriyyət. YouTube-da yenə də baxış sayını milyonlara qaldırdıqları tamadalarla, tamada şairlərlə bağlı pis müqayisədə pis şair hesab edirlər. Buna görə də məsələ bir qədər fərqlidir də. Həm də bir şey demək istəyirəm ki, ümumiyyətlə, mən Yazıçılar Birliyinin üzvüyəm, məsələn. Bir də görürsən, hansısa həmkarım, müəllim həmkarım olsun, başqa sahənin adamı olsun, deyir ki, biri yazır ki, yaxşı Yazıçılar Birliyinin üzvü deyiləm, o birisi yazır ki, imtina etmək çıxmaq lazımdır. Onda mən sual verirəm, ta ki, sən müəllimsən, sənin işlədiyin sahədə, məktəbdə
saxta diplomla müəllim işləyən var, sertifikasiyadan kəsilən var, diagnostikdə zəif bal toplayan var. Bunda ərzəni yaz çıx işləyən ki, mən belə adamlarla bir yerdə müəllim işləyə bilmirəm. Yox da həkimsən, zəif həkim var orada, sənətini bilməyən, xəstəni öldürən, yanlış müalicə eləyən. Ərzəni yaz ki, həkim işləmək istəmirəm. Ona görə də bu cür deməli yanaşmalar doğru deyil. Bir də bir məsələni deyim, əziz izləyicilər. Bütün dövrlərdə, Füzulinin də dövründə cızma qaraçılar olub, digər dövrlərdə də olub, sonrakı dövrlərdə də olub, əvvəlki dövrlərdə də olub. Və bir də heç kim deyə bilməz ki, mən əsl şairəm və ədəbiyyatda qalacağım. Mən özüm haqqında bunu deyə bilmirəm. Çünki bilmək olmur. Bəzən böyük əsərlər yazılır qalmır. Məsələn, Füzuli ilə Vaqifin arasında 300 il məsafədə kimi tanıyırıq ki, yerdə böyük, çoxlu adam tanımırıq. Amma çoxlu yüzlərlə, minlərlə olur da. Ədəbiyyatda qalmaq kriteriyaları başqadır. Və Elzaya yazılan şeirlərin özləri də adamı güldürür təbii ki. Və sizin Elzanı tutaq ki, Elzanın şeiri təbii ki, şeirdir. Öl, mən də belə hesab edirəm. Amma yaxşı şeir hesab etdiklərinizin çoxu nədir? Elzanın şeirlərinin vəzinə, qafiyəyə sığışdırılmış forması, janra sığışdırılmış forması, sadəcə ütülü formasıdır da. Çox adamın elə şey o tamadaları ki, dinləyirsiniz toylarda şeir deyənlər yüzlərlə harda gedirsən, kimsə toyda şeir deyəni dinləyir, yaxud da işğaldan azad olunmuş ərazilərdə gedib bir dənə şeir çəkib paylaşanı dinləyir. Bunlar marağa səbəb olurlar da. Mən də paylaşmışam, heç söhbət yox. Özümü də yəni mən kənara çəkmirəm. Bunlar da Elzanın yazdıqlarının ütülənmiş variantıdır. Bunların ədəbiyyatda qalıb qalmayacağını da bilmək mümkün deyil. Məsələn, Füzuli öz dövründə deyirdi ki, bir dövrdə həmişə nəzm olub xar. Şair Müşfiq deyirdi ki, şairə ilhamlanmaya gərəkdir. Şairəm söyləyir yerindən, duran adamın üzündə haya gərəkdir. Yaxud da Məmməd Araz deyirdi ki, artır söz yığını, artır şair tək, hamı deyən olub, yazan olubdur. İlhama sığınmaq, qələm götürmək, papiros çəkməkdən asan olubdur. Görürsünüz, biz Mişail Müşfiqi tanıyırıq, Füzulini tanıyırıq, Məmməd Arazı tanıyırıq, amma hansı ki onlar kimin haqqında deyirdilərsə bu sözü biz onları tanımırıq. Deməli, narahat olmağa dəyməz. Ədəbiyyat yaşayır, ədəbiyyat qalır. Kimin yazdığı yaxşı sənət olacaqsa, istəyirsən 200 dənə və Elza Seyircihan qəbul eləsinlər Azərbaycan Yazıçılar Birliyinə, bunun ədəbiyyata heç bir ziyanı yoxdur. Ona görə də heç kim deməsin ki, ədəbiyyatımız batdı, ay ədəbiyyat batdı, Elza Seyircihan Yazıçılar Birliyinə üzv qəbul olundu. Ədəbiyyat belə şeylərin dəxili yoxdur.